Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Şirvan şəhərinin sakini Həsənov Adəm. Mən ailədəyəm, 3 dənə körpə uşağım var, 2 qızım var, bir oğlum var. Qızımın biri xəstədir, 50 ildir, evdə yatır, xəstəliklə əziyyət çəkir. Mən yoldaşım işləmir, mən işləmirəm, qalmışam işsiz vəziyyətində. İşləyirdim, 2017-də mənə işdən çıxartdılar, Cilanda işləyirdim. Sakresin hesabı işdən çıxartdılar məni, qalmışam işsiz. Mən bu yaxınlarda sosial yardım düzəltdirdim. Mənə bir uşağı 142 manat olmalı idi, 3 uşağı idi, 5 nəfər idi. Kəsildi 218 manat. O da uşağımın xəstəliyi ilə, pensiyası ilə düzəlib o sosial yardım. Orada mənim adım, kartım mənim adıma deyil, yoldaşımın adına da kart. 2017-də Şirvan şəhərində məşğulluq idarəsinə qeydiyyata çıxdım. 2019-da aprelin 15-i məşğulluğa iş gəldi, Azərqaza iş gəldi məşğulluğa. Məşğulluğun müdürü mənə çağırdı, Fərzəli müəllim. Mənə iş verdi Azərqaza. Azərqazın da regionu Sərhan rayonundadır. Məni göndərdi ora, getdim Sərhan rayonuna, regiona. Orada napravlen verdim regiona. Mənə oradan dedilər ki, vergiyə ged, VÖ açılmalıdır. VÖ də açılsa, mən sosial yardım deyilə dayanacaq. Mən 218 manatla mən ailəmi gücdən belə dolandırıram mən. Uşağım xəstədir, o iynə dərman, xəstəxanalar hamısı pullandı. Mənim imkanım yoxdur ki, gedim uşağımı müalicə etdirmə. Bitər 218 manatla mən ailəmi gücdən belə dolandırıram. İndi mən vergiyə gedən vergi deyir, mənim ne diyor, get Sabizə. Sabizə gedirəm, Sabiz deyir, mənim ne diyor, get idarəyə. İdarəyə gedirəm, Azərqaza gedirəm, regiona deyir, biz deyir, get vergiyə. Qalmışam, girin. Mən də istəmirəm ki, mənim sosialım diyansın, kəsilsin. Mən 218-dən gücdən belə ailəmi saxlayıram, dolandıram mən. Bitər. Mən də istəyirəm ki, sosial yardım kəsilməsi, mən işləyim, 215 manat maaşı var. Məşğulluqla gedmişəm, 215 manat maaşı var. Həm sosial yardımı alım, həm də işləyim, orada 215 manatımı alım. O da 215 manat mənim əlimə gəlmir. 180 manat mənim maaş gələcək. O da vergi pulu, sosial pulun da pulu gələcək əlimə 180 manat. 180 manatla mən həm deyə sosialı kəsirəm, mən də 180 manatla mən ailə uşaq saxlaya bilməyəcəm. Hamısı pullandı hamısı. Yeməyi, içməyi, dərmanı, hamısı pullandı. Havaya bir şey yoxdur. Mən üzümü tuturub Azərbaycan prezidenti İlham Əliyevə, mən canan prezident, mən siyasəti dəstəkləyirəm, ailəmlə bir yerdə. Mən Heydər Fonduyam, Heydər Fondundanam. Mən hər prezident seçkilərdə, canan prezident, sənə səs vermişəm, ailəmlə bir yerdə. Mən üzümü tutub Azərbaycan prezidenti İlham Əliyevdən, Azərbaycan vice-prezidenti Mehriban xanımdan ki, sağ ol, Allah köməyin olsun ki, xalqa baxırsan, iş yerləri açırsan, xalqımızı işlə təmin edirsən. Sizdən xahiş edirəm ki, ailə vəziyyətimi nəzərə alıb, mən sizdən xahiş edirəm ki, mənim sosialım yardımıma dəyilməsin, həm qazda işləyim, qaz idarəsində işləyim, həm maaşımı alım, həm də sosial yardımım kəsilməsin. Sizdən xahiş edirəm dönə-dönə ki, sözüm bu qədər.